Kanalımıza daha bir müraciət Tərtər rayonu Seydimli kəndində Kəlbəcər rayonunda məskunlaşan məcburi köçkün Ələkbərov Vəli Əlioğludur. Vətəndaşın şikayəti Tərtər rayon icra başçısı və Azərqazdandır. Vətəndaş bir neçə dəfə bu haqda müraciət etsə də vətəndaşın şikayətinə baxan yoxdur. Qeyd edək ki, oradan bir neçə rayonlardan köçkün düşən ailələrində qazı yoxdur. Ailələr icra başçısına müraciət ediblər. İcra başçısından onlara qazın çəkilməməyi uyğun olmadığı bildirilib və onlar qaz çəkməklə məşğul olmadıqlarını qeyd edib. Sakinlər öz həyətlərində əkdiyi ağacları kəsərək evlərini qızdırmaq istəyəndə ekologiyadan gələrək onları cərmələyirlər. Vətəndaşlar cənab prezidentdən kömək istəyir və Tərtərin bu harınlamış və qudurğan icra başçısı haqqında tədbir görməyini, onların probleminə həll olmağını xahiş edirlər. Biz də kanalımız adından ümidvarıq ki, vətəndaşların problemi tezliklə öz həllini tapacaq, bu özbaşınalıqlara son qoyulacaq. Ələkbərov Əli Vəlioğlu 1993-cü ildə Kəlbəcər rayonundan köçkün düşmüşük, hal-hazırda Tərtər rayonu Seydimli kəndində yaşayırıq. Bir neçə evimiz, məsəl üçün, darkeş olduğuna görə bu evləri tikmişik. Hal-hazırda mən bir neçə yerlərə müraciət elədim ki, bizim qazımız yoxdur və bizimlə bir neçə nəfərimizlə qazı yoxdur. Burada qaşqın birimiz Laçınlanıq, birimiz Kəlbəcərdənik, birimiz hələ Ağdamla, hər yerdən düşmüşük də bura, gəlib məskunlaşmışıq. Və Tərtər rayonun icra başçısına müraciət elədik. Tərtər rayonun icra başçısı bizə məlumat verdilər ki, qaza uyğun deyil də bu evlər tikilibdir hal-hazırda. Bu qaza çəkilişinə uyğun olmadığına görə sizə qaz çəkilməyib. Halbuki bizim evlər ən daşla tikilmiş evlərdir və yaşamaq da mümkün deyil. Odunla qızdırmaq, həyəti, evimizi qızdırmaq mümkün deyil. Odun da, məsəl ki, kəsirik, öz əkdiyimiz ağaçları kəsirik, ekologiyadan gəlir, bizi cərməliyirlər. Sizdən xahiş edirik ki, prezidentin Allah canını sağ eləsin, bizə köməkdarlıq eləsin ki, bizə qaz çəkilməyə kömək eləsinlər. İcra başçısı söz verməyib. Yox, icra başçısı dedi bizlik deyil, biz vabşı biz qaz çəkən deyilik. Sizə kim söz vermişdi ki, bura qaz çəkəcək? Bizə ən birinci dəfə söz vermişdilər. Bizə bu Naftalan Ağ şirkəti vardı. Ağ şirkəti onlar da gəlib çəkmədilər. Bizə aldaq qoydular, çıxdılar, getdilər. Bir çox yerlərə müraciət elədik. Məsəl üçün Tərtər rayonunun icra başçısına da müraciət elədik. Ondan sonra Mehriban xanım Əliyevə də müraciət elədik. Sonra Sokara da müraciət elədik. Göndərdi icra başçının qəbuluna ki, bunlara köməkdarlıq eləyən. Ancaq heç bir məlumat alınmadı. Bizdən də kömək eləmədilər. Sonra biz baş nazirə də məktub yazdıq və evin bu çəkilişi çəkdik, yolladıq baş məktubun arasına qoyduq ki, baş nazirdə. Baş nazirdə müraciət elədi icra başçısına. Heç bir nəticə alınmadı. Nə müraciət elədi? Dedi ki, düzəlsin, ancaq o da yazdı ki, güya ki, hal-hazırda məktub da cibimdədir, həmin məktubu da göstərə bilərəm. Ki, bu qazın çəkişinə uyğun deyil, ona görə də biz ora qaz çəkməmişik. Amma o baş nazir Qaz çəkib qərar verdi ki, bu adına kömək eləyin. Hal-hazırda bu məktubda da göndərdi ki, bu məktubu da göstərə bilərik ki, baş nazirin Tərtər rayonunun icra başçısına göndərdiyi məktubdur. Bu da yazıbdır ki, qazın çəkilişinə uyğun olmadığına görə, məsəl üçün 2016-cı ildə bura qaz çəkilib də Seydimli kəndinə. Qazın çəkilişinə, həmin vaxtı qazın çəkilişinə uyğun olmadığına görə biz o evlərə qaz çəkməmişik. Qazımız yoxdur, bizim bu əli ilə qonşuyuq. Aramız 100 metr, 200 metrdir qaz durbası ilə. Xahiş olunur ki, bizə də qaz çəkəsiniz. Balaca uşaqlarım var, 2 dənə. Biri əskərlikdədir, ikisi bir məktəbə gedir. Bax, belə imkanımız yoxdur ki, öz hesabımıza qaz çəkək. Yoldaşımın vəziyyəti ilə də tanış ola bilərsiniz. Yoldaşımın qıçası qırıq, invalid adamdır, yeriyə bilmir. Onu da danışdıra bilərsiniz. Sizdən xahiş edirəm, onu da danışdırasınız. Mən İlham Əliyev cənablarından, Mehriban xanımdan, Mehriban Əliyevdən xanımdan xahiş edirəm ki, bizə köməkdarlıq eləsin. Mənim əlil olduğumu nəzərə alsın, nəvələrimin körpə olduğunu, az yaşlı olduğunu nəzərə alsın, biz soyuqdan qızına bilmirik. Bir böyük ev tikmişik, ancaq oranı isitməyə heç nə ilə gücümüz çatmır. Biraz yaş məhəlləmizin, həyətimizdəki yaş odunlardan istifadə edilir, o da heç bir istilik vermir. Özümdə şikəstəm, bir ildə yer xəstəsiyəm. Odun da yoxdur, heç bir şey yoxdur, mən nə ilə isidə bilərəm onu? Işıqdan istifadə edirik, o da heç hiss etmir.
Heç bir şey. Hə. Biz Lasın rayonundan köçkün düşmüşük. İndi hal-hazırda Tərtər rayonunun Seydimli kəndində məskunlaşmışıq. Burada yaşayırıq. Gördüyünüz qaz turbası bu duran burdadır. Mənim evimdə haradasa bərbad 250-200 metr olar. Mənim deyim bir də burdadır. Bu arada məsafə var. Ona görə də deyirlər ki, uzaqdır məsafə. Biz ora qaz çəkmərik.